Əziz izləyicilər, bu səfərki mağaza velosiped mağazasıdır. Burada WhatsApp nömrəsi var. Sədriyyət Ticaret Mərkəzində yerləşir. Sədriyyət Ticaret Mərkəzi Şirniyyat Bazarı sıra 9-un girişi, yeni sıra. Burada çəkdiyim velosipedlər, yəni qiymətini əldə eləməkdən ötürü velosiped. 18-08 polis işıqları 9-16-dır. Bu arxa qaba işıqlardır, 0-30-lardır. 7-6-dır. Bu dürbün işıqlardır, qaba işıqlardır. Bunlar qiyməti 10 manatdır. Bu dürbün işıqların iri formasıdır. Bunlar 13 manatdır. Bu arxa favoriklər iki rənglərdir. 7 manatdır. Bunlar siqnallar arxa favoriklərdir. Bluetooth-dan idarə olunur. Bunlar qiyməti 16 manatdır. Bunlar da onun səssizlərdir. Bunların qiyməti də 13 manatdır. Şu kobra tək qabaq ön işıqdır. Qiyməti 15 manatdır, çox məsləhətli, güclü işıqlardır. Bu formada 7 göz işıqlarımız var, bunların qiyməti 10 manatdır, zərətli olmur. Belə günəş enerjisi ilə zərətli olmur, bir də 220 ilə də zərətli olmur işıqlardır, bunlar 15 manatdır. Bunların 3 gözləri də var, 2 gözləri də var, bunlar 3 gözlü olanlardır. Yaşlı. 75-88 ön işıqdır, siqnalla olan bir şeydir, qiymətdə 9 manatdır. Bunlar siqnalizasiya, ön işıq batareykan olanlar elementlə, qiymətdə də 8 manatdır. Bunlar 3 manat oldu, 3 manat? Bunlar 3 manatdır, bunlar 2 manatdır, bunlar 4 manatdır, yazını yazılanlardır. 6 manat oldu. Bunlar 6 manatdır. Gündüz işləmiz. Bunlar spiş olan 7 manatdır. Bunlar alma işıqlardır. 12 manatdır. Bunlar 5 manatdır. Arxa işıqdır. Bunlar spidometrdir. 6 manatdır. Siqnaldır. Zərətli qaynandır burası. 7 manat olan bir şeydir. Bunlar 5 manatdır. Onlardır. Siqnaldır. Bu da siqnaldır. Zərətli qaynandır olanlardır. Bunların qiyməti də 10 manatdır. Vacib üçün siqnallar olur. Belə? Vacib üçün siqnallar var. Yəni telefon qabı. Telefon qabı. Buyurun, 6 manatı bunlardır. 8 manatı budur. 9 manatı budur, 10 manatı budur bunlardır. Bunlar 9 manatıdır, bunlar 8 manatıdır. Bunlar 6 manatlılardır, bunlar 6 manatlılardır. Bunlar da 3 cürdür. Telefon qabı. Bəli, bəli. Bunlar 8, 9, 10. 29 qarday arminə keçəcək. 6 manatdan 10 manata kimi. 6 manatdan 10 manata. 6 manatdan. Başqa aksesuarlar da var burada. Bu skorjdardır. Bunu da benim gülsene gücüm gülsene. Burada da nasıl ustalar da burada? Üstündeki... 13 matı. 600 üstü, 20 matı. 10 ampert. 29 matı. Hem telefon kabıdır. Hem telefon kabıdır hem de signaldır. 25 matı. 13 matı. 25 matı. Cürbəcür formada burada 20-lik vespetlər var, 20-lik. Burada gözəl bir formada vespet var. Skorsnoydu. Skorsno vespetdir, bir də amortizator var. Burada 26-lik vespetlər var. Qəşəng vespetdir burada. Super vespetdir. 24-lik deyəsən, 24-lik. Güzel görünüşü var. De hansın qiymətini əldə eləmək istəsəz, babı nömrəni WhatsApp-ına skrinşotlayıb ata bilərsiniz babı nömrəni. Yəni, Sədriyyət Ticaret Mərkəzində yerləşir bu mağaza. 24-lük 5 bitlərdir burada. Burada bir dənə belə motosiklet var. Motorla da motosiklet. Qiymətindən məlumatım yoxdur.
Burada böyük velosipedlər var. 29'luk 29'luk böyük velosipedlər var burada. Türbəcür qiymətlər də heç birinin üstündə qiymət yazılmıyor. Təmələ məlumat. Bilmirəm qiymətlə haqqını. Burada bir başqa formada velosiped var. Yəni bu da çəkin. Patrişkası enlidir. İndi patrişkalı velosiped var. Sırf velosiped mağazasında bu. Bax burada görsəz. Velosipedlər asılıb. Yuxarıdan asılıb, qəşəy formada asılıb velosipedlər. Cürbəcür qiymətlər var. 26-lıq, 29-lıq, 28-lıq velosipedlər var. Bir səsindən velosiped bazarda. Nə istəyirsiniz var var. Burada velosiped aksesuarlardır. Burada bacılar üçün, yəni sürməli bir şeylər də bacılar üçün. Burada var qəşəy bir şeylər. Nə istəyirsiniz var? Bir çapın can sağ olsun. Hər bir şey pulun üstündə qoyur. Nə qaldı? Bunlar disklərdir. 26-lıq, 29-lıq disklərdir. Bu da bir yaxşı velosipeddəndir. Elə də. Velosipedlərdir, divardan asılıb. Divardan asılıb velosipedlər. Qəşəng formadır. Qəşəng formada burada da velosipedlər var, bu BMW znakı. 29-luq velosipedlərdir. Nasıl? Bu da hansı skorşuna velosipedlərdir. Bunlar da skorşunaydı. Skorsman geçen yukarı. Bir tane de böyle bir hospital var. Bir tane böyle bir hospital var. Bir tane de böyle motorla işleyen bir hospital var. Güzel görmüş var. Hatırladım ki bu mağaza sizlerin yolunu gösterir. Hatırladım ki Sedeyet Cahit Mekesi'nde yerleşen bu mağaza sizlerin yolunu gösterir. Aziz izleyiciler. Bu da bu mağazanın vizit kartı. Velosiped. Velosiped və ETT sərənin tutdan satışı. Bu da WhatsApp nömrəsidir. Sədrət çatma gəlsin, şinlət bazarı 9-un girişi. Sizlərin yolunu gözləyir bu mağazı.